Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Bugün Azərbaycanın ümumilli lideri Heydər Əliyevin doğum günüdür. Report haber verir ki, Heydər Əliyevin anadan olmasının 100. il dönümüdür. Heydər Əlirzə oğlu Əliyev 1923-cü il mayın 10-da Azərbaycanın Naxçıvan şəhərində anadan olub. O, 1939-cu ildə Naxçıvan Pedagoji Texnikumunu bitirdikdən sonra Azərbaycan Sənaye İnstitutunun Memarlıq Fakültəsində təhsil alıb. Başlanan müharibə ona təhsilini başa çatdırmağa imkan verməyib. 1941-ci ildən Heydər Əliyev Naxçıvan Daxili İşlər Komissarlığında və Naxçıvan Xalq Komissarları Sovetində şöbə müdürü vəzifəsində işləyib və 1944-cü ildə dövlət təhlükəsizliyi orqanlarında işə göndərilib. Bu dövrdən təhlükəsizlik orqanları sistemində çalışan Heydər Əliyev 1964-cü ildən Azərbaycan SSR Nazirlər Soveti yanında Dövlət Təhlükəsizliyi Komitəsi sədrinin müavini, 1967-ci ildən isə sədri vəzifəsində işləyib, general-mayor rütbəsinə qədər yüksəlib. Həmin illərdə o, Leningrad şəhərində xüsusi ali təhsil alıb. 1957-ci ildə isə Azərbaycan Dövlət Universitetinin Tarix Fakültəsini bitirib. Heydər Əliyev Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin 1969-cu il iyul plenumunda Mərkəzi Komitənin birinci katibi seçilərək Respublikanın rəhbəri olub. 1982-ci ilin dekabrında Sovet İttifaqı Komünist Partiyası Mərkəzi Komitəsi Siyasi Bürosunun üzvü seçilən Heydər Əliyev SSR Nazirlər Soveti sədrinin birinci müavini vəzifəsinə təyin edilib və SSR-nin rəhbərindən biri olub. Heydər Əliyev 20 il ərzində SSR və Azərbaycan SSR Ali Sovetinin deputatı olub və 5 il SSR Nazirlər Soveti sədrinin birinci müavini vəzifəsində çalışıb. Azərbaycanın ümumilli lideri Prezident Heydər Əliyev 2003-cü il dekabrın 12-sində müalicə olunduğu Cleveland klinikasında vəfat edib. Dekabrın 15-də Bakıda Fəxri Xiyabanda dəfn olunub.